Siz səs olmuşsunuz da, bilmirsiniz. Ha, orada mən səs olur. Siz saxtakarsınız da. Saxtakar deyiləm. Bəli, bax, mən sizə deyirəm ki, siz saxtakarsınız. Siz mənim haqqımı yeyirsiniz. Mən sənə haqqı yeməmişim. Və bu haqqı sizin burnunuzdan gətirəcəm. Gətirəmməz. Qaraçur yeni günəş sakinlərinin... Bax, səsini oğurlamışsınız. Oğurlamamışsınız. Və siz əqidəvizi satmışsınız. Siz əqidəvizi satmışsınız etibar mənim. Mən xalqın səsini almışam, sənə səs verməyibdən. Bən necə videolara niyə cavab vermirsiniz? Videolara niyə cavab vermirsiniz? Mənə cavab verməliyəm sən. Siz saxtakarsınız. Siz ədalətli danışmırsınız. Siz Fərəz Quliyevdən də hörmətsiz adamsınız. Sizin əgər bir az vicdanınız olsaydı mənim haqqımı yeməzdiniz. Siz bugün mənim haqqımı yeyirsiniz. O səslərin hamısı halaldır. Siz mənim haqqımı yeyirsiniz. Siz mənim haqqımı yeyirsiniz. Niyə cavab vermirsiniz? Mən bir-bir videoları çıxardıram. Kimə şikayət edirəm? Saxtakarlardan saxtakara şikayət edəcəm. Harda saxtakarlıq olsa mən sizə bir-bir videoları göstərmişəm. Etiraf edirsiniz. Mən halal səslərimdir mehman. Siz halal səs qazanmısınız. 2 səs qazanmışsınız. 317 yazmışsınız.